Salam, Bakı şəhəri Xətai rayonu 24 saylı tam orta məktəbin fizika müəllimi Bağırova Aynürə. Bugünkü dərsimizin mövzusu xüsusi buxarlanma istiliyi. Görəsən, mayını buxara çevirmək üçün enerji sərf etmək lazımdırmı? Əlbəttə lazımdır. Bilirsiniz ki, öz başına buxarlanan maye soyuyur. Mayının temperaturunu sabit saxlamaq, yəni onun soymaması üçün ona kənardan enerji vermək lazım gəlir. Gəlin təcrübəyə müraciət edək. Kolbaya su töküb, sabit gücə malik qızdırıcının üzərinə qoyaq. Suyun temperaturunun ona verilən istilik miqdarından asılı qrafikini quraq. Suyun ilk temperaturu 20 dərəcə selsidir. Göründüyü kimi, qızma zamanı suyun temperaturu qaynama temperaturuna çatana qədər tədricən artır. Qaynama temperaturu göründüyü kimi 100 dərəcə selsidir. Suyun qızmasına sərf olan istilik miqdarı belə hesablanır. Q bərabərdir C su vurulsun M vurulsun delta T. Burada C su, suyun xüsusi istilik tutumu, M onun kütləsi, delta T temperaturunun dəyişməsidir. Təcrübə göstərir ki, qaynama prosesində suyun qızdırıcıdan istilik miqdarı almasına baxmayaraq, temperaturu dəyişmir. Bu, qrafikin üfüqü BC hissəsinə uyğundur. Onda belə bir sual ortaya çıxır. Qaynama zamanı mayeyə verilən istilik miqdarı nəyə sərf olunur? Aydındır ki, temperatur dəyişmədiyindən molekulların orta kinetik enerjisi dəyişməyəcəkdir. Molekullar arası məsafə artdığından molekulların potensial enerjisi artır. Bilirsiniz ki, daxili enerji molekulların kinetik və potensial enerjilərinin cəmindən ibarətdir. Əgər kinetik enerji dəyişmir, potensial enerji dəyişirsə, deməli, daxili enerji də artmış olur. Beləliklə, qaynama zamanı verilən istilik miqdarı mayenin daxili enerjinin artmasına sərf olunur. Ona görə də eyni temperaturda olan mayenin daxili enerjisi həmin temperaturlu buxarın daxili enerjisindən azdır. Qaynama prosesində mayeyə verilən istilik miqdarı maddənin daxili enerjisinin artmasına və xarici təzyiq qüvvələrinə qarşı işin görülməsinə sərf olunur. Sabit temperaturda mayeni buxara çevirmək üçün sərf olan istilik miqdarına buxarlanma istiliyi deyilir. Buxarlanma istiliyi mayenin növündən, onun kütləsindən və temperaturundan asılıdır. Buxarlanma istiliyinin mayenin növündən asılılığı xüsusi buxarlanma istiliyi adlanan fiziki kəmiyyətlə xarakterizə olunur. Ədədi qiymətcə sabit temperaturda 1 kg kütləli mayeni buxara çevirmək üçün sərf olan istilik miqdarına bərabər olan skalyar fiziki kəmiyyət xüsusi buxarlanma istiliyidir. Xüsusi buxarlanma istiliyi L hərfi ilə işarə olunur. L bərabərdir, Q bölünsün M ifadəsi ilə təyin edilir. Beynəlxalq sistemdə xüsusi buxarlanma istiliyinin vahidi kilogramda joule-dur. Modulda L bərabərdir, modulda Q bölünsün modulda M bərabərdir, 1 joule bölünsün kilogram. Sistemdən kənar megajoule bölünsün kilogram vahidindən də istifadə olunur. 1 megajoul bölünsün kilogram bərabərdir 10 üstü 6 joul bölünsün kilogram, yəni 1 megajoul 10 üstü 6 joul deməkdir. Xüsusi buxarlanma istiliyi olan L maddənin növündən asılıdır. Bəzi mayələr üçün təcrübələrlə təyin olunmuş xüsusi buxarlanma istiliyinin qiymətləri məlumdur. Bu qiymətlər qaynama temperaturunda təyin olunmuş qiymətlərdir. Məsələn, 100 dərəcə Selsi temperaturda suyun xüsusi buxarlanma istiliyi L bərabərdir 2,3 megajoul bölünsün kilogramdır. Bu o deməkdir ki, 100 dərəcə Selsi temperaturlu 1 kilogram suyu buxara çevirmək üçün ona 2,3 megajoul enerji vermək lazımdır. Təcrübələr göstərir ki, xüsusi buxarlanma istiliyi mayenin temperaturunun asılıdır. Belə ki, temperatur artanda xüsusi buxarlanma istiliyi azalır. Bunun səbəbi odur ki, temperatur artanda molekullar arası məsafə artır, molekulyar qüvvələr zəifləyir, molekulların mayeni tərk etməsi asanlaşır. İndi isə gəlin buxarlanma istiliyi üçün ifadə alaq. Sabit temperaturda mayeni buxara çevirmək üçün lazım olan istilik miqdarına buxarlanma istiliyi deyilir. Buxarlanma istiliyi xüsusi buxarlanma istiliyi ilə mayenin kütləsi hasilinə bərabərdir. Q bərabərdir L vurulsun M. Su buxarlanıb qurtardıqdan sonra buxarın temperaturu yenidən artmağa başlayır. Qrafikin sonuncu hissəsi məhz bu halı göstərir. İndi isə kondensasiya zamanı ayrılan enerjidən danışaq. Su buxarı soyuq cismə toxunduqda kondensasiyadır. Bu zaman molekullar bir-birinə yaxınlaşır, onların potensial enerjisi azalır və müəyyən qədər enerji ayrılır. Dəqiq aparılmış təcrübələr göstərir ki, buxar kondensasiya etdikdə ayrılan enerji
maye buxarlanarkən udduğu enerjiyə bərabərdir. Sabit temperaturda buxar kondensasiya edərkən ayrılan istilik miqdarı kondensasiya istiliyi adlanır. Kondensasiya istiliyi belə hesablanır, Q bərabərdir, L vurulsun M. Biz bugün istilik prosesləri ilə bağlı olan mövzularımızı davam etdirdik. Xüsusi buxarlama istiliyi və buxarlama istiliyindən danışdıq. Dərsimiz sona çatdı. Sağ olun.